Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Günün ilk buraxılışı efirdədir. Hərbi qulluqçumuz itkin düşüb. Müdafiə Nazirliyinin məlumatı var, təfərrüatları anonslardan dərhal sonra təqdim edəcəyik. Kiyevdə etiraz aksiyaları başladı. Miting iştirakçıları hökumətdən nə tələb edir? Göranboy sakinini ildırım vurdu. Evin qabağında gedin tüyoxları satmağa. Elə o halda da mənnəsə tutdurdu qapının ağzını. Qadına qarşı əxlaqsızlıq edən taksi sürücüsü saxlanıldı. Daxili İşlər Nazirliyi məlumat yaydı. Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Hüseynov Ceyhun Tofiqoğlu iyunun 9-da Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Günnüt yaşayış məntəqəsi istiqamətində naməlum şəraitdə itkin düşüb. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Hərbi qulluqçumuzun axtarışı ilə bağlı zəruri tədbirlər görülür. Rusiyanın Xankəndidə konsulluq açmaq istəməsi ilə bağlı fikirlər səslənir. Bu ölkə rəsmiləri tərəfindən ortaya atılan bu fikirlərə rəsmi Bakı hələlik heç bir münasibət bildirməyib, amma aparılan ictimai müzakirələr belə bir konsulluğa ehtiyac olmadığı ilə bağlıdır. Çünki indi Xankəndi və ətraf ərazilərdə Rusiya vətəndaşları, rus dilli əhali yaşamır. Moskva və Bakı Rusiyanın Azərbaycanda konsulluqlar yaradılması ilə bağlı müzakirələrə başlayıb. Bunu Rusiyanın Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin bildirib. Bənzər açıqlamayla bundan əvvəl Rusiya Federasiya Şurasının Beynəlxalq Əlaqələr Komitəsinin sədri Grigori Karasin çıxış etmişdi. O da ölkəsinin Azərbaycanın Xankəndi şəhərində konsulluq açmaq niyyətində olduğunu bildirmişdi. Mənə aydın deyil, niyə Xankəndində bunun konsulluğu açılmalıdır. Kimsə düzdür, bəziləri deyirlər ki, güya ki, Rusiya beləliklə Azərbaycanın suverenliyi deməli təsdiqləyir. Məncə, heç bir üçüncü dövlətin və ikinci dövlətin Azərbaycan suverenliyinin dəstəkləməsə ehtiyac yoxdur. Bütün dünya, beynəlxalq hüquq Azərbaycan tərəfdədir. Xankəndi, Şuşa və digər şəhərlər Azərbaycanın ərazisidir. Burada hər hansı bir konsulluğun açılması onun heç bir beynəlxalq hüquqa, yəni onun Azərbaycanın ərazi bütövlüyünə hər hansı bir dövlət tərəfindən təsdiq olunmamasına heç bir təsiri yoxdur. Əgər doğrudan da mən belə bir düşünürəm ki, Rusiyanın paritet olaraq genişləndirmək istəyirsə, Gəncədə aça bilər, digər şəhərlərdə aça bilər. Fərid Şəfiyevin sözlərinə görə bir dövlətin başqa bir ölkədə konsulluq açması adətən müəyyən zərurətlərdən irəli gəlir ki, bu da həmin dövlətin milli, strateji və iqtisadi maraqları ilə əlaqəli olur. Adətən konsulluqlar açılır o məntəqələrdə ki, hər hansı ölkənin orada vətəndaşları yaşayır və yaxud da orada böyük iqtisadi layihə var orada. Yəni, hər hansı bir şəhərdə əgər, yəni paytaxtın söhbət getmir, açılırsa, deməli, orada məhz o məntəqədə müəyyən bir maraqlar var. Məsəl üçün, bir çox ölkə İstanbulda konsulluq açıb. Niyə? İstanbul böyük bir biznes mərkəzidir, təhsil mərkəzidir və s. Ona görə Ankaradan başqa orada açılır. Qısacası belə aydın olur ki, Rusiyanın Xankəndidə konsulluq açmasının hər hansı hüquqi zəmini yoxdur. Çünki həmin şəhərdə nə Rusiya vətəndaşı yaşayır, nə də həmin ölkəyə dair orada böyük iqtisadi layihələr mövcuddur. Mərhum Prezident İbrahim Rəisinin helikopter qəzasında həlak olmasından sonra İranda növbədən kənar seçkilərin keçiriləcəyi açıqlandı. Bundan sonra ölkəyə rəhbəri etmək istəyənlər arasında mübarizə başladı. Artıq 6 nəfərin namizədliyi təsdiqlənib. Həmin şəxslər arasında isə indiyə qədər qalib gəlmə şansları yüksək qiymətləndirilən 2 nəfər yoxdur. İran Konstitusiyasının Keşikçilər Şurası prezident seçkisində iştirak edə biləcək 6 siyasi xadimin namizədliyini təsdiqləyib. Qeyd olunub ki, növbədən kənar seçkidə iştirak hüququ məclisin sədri Məhəmməd Baqir Qalibov, Tehran meri Əli Rıza Zəkani, İslam Respublikasının Təhlükəsizlik Şurasındakı ruhani liderinin nümayəndəsi Səyid Cəlili, prokuror və keçmiş ədliyyə naziri Mustafa
Pur Muhammadi, Məclis sədrinin keçmiş müavini Əmir Hüseyin Qazizadə Haşimi və parlament üzvü Məsud Pezaşkiyana verilib. İranın iki tanımış siyasətçisi, eks-prezident Mahmud Əhmədinejad və parlamentin keçmiş spikeri Əli Laricani seçki yarışından imtina ediblər. Baku News-a baxırsınız. Ukraynada cəbhədə güclü döyüşlərin getdiyi bir vaxt paytaxt Kiyevdə etiraz aksiyaları başlayıb. Miting iştirakçıları müharibə müddətində itkin və əsir düşən hərbçilərin geri qaytarılması tələb edirlər. Əks halda aksiyaların davamlı olacağını bildiriblər. Ukraynanın paytaxtı Kiyevin mərkəzində toplaşan paytaxt sakinləri, o cümlədən ölkənin müxtəlif vilayətlərindən gələn insanlar etiraz aksiyası keçirirlər. Etiraz aksiyasına səbəb müharibə müddətində itkin düşən, o cümlədən əsir düşən hərbiçilərin geri qaytarılması tələbidir. İyunun 9-u səhər saatlarından başlayan miting şəhərin bir neçə mərkəzi küçəsini əhatə edib. Aksiyaya polis qüvvələri cəlb olunsa da, insident qeydə alınmayıb. Aksiyacılar paytaxt Kiyevdə metronun Lukyanovka stansiyası ətrafında küçələri bir müddət bağlı saxlayıblar. Onlar bunu mütəmadi olaraq təkrarlayacaqlarını bildiriblər. Mitingin əsas məqsədi odur ki, hələ əsirlikdə olan və itkin düşən hərbiçilərimizi aidiyyatlı şəxslərə xatırladaq. Özüm əsirlikdə olan hərbiçilərdən birinin qardaşıyam. 2022-ci il mayın 16-sında Mariupolda əsir düşüb. Hələ də onun və minlərlə digər hərbiçilərimizin taleyi ilə maraqlanan yoxdur. Bizim hökumət onlar üçün nəsə etmək istəyir, amma az edir. Problem odur ki, doğmalarımız hərbi əsirlikdədir və onlar azad olunmalıdırlar. Hazırda pis ssenari üzrə film gedir sanki. Bura yığışaraq miting edirik ki, səsimizi eşidib əsirlikdə olan yaxınlarımızı dəyişsinlər. Hər bazar günü bunu edəcəyik. Bura Kiyevin, ümumiyyətlə, ölkənin müxtəlif yerlərindən insanlar toplaşıblar. Bizim tələbimiz aidiyyatı qurumlara əsirlikdə olanlar və itkin düşənlərimizi xatırlatmaq, informasiyaları bölüşməkdir. Xeyli insanımız əsirlikdədir, o cümlədən mənim dostlarım. Hökumətimiz bu məsələ ilə təəssüf ki, az məşğul olur. İndiyədək əsirlərimizin az hissəsi dəyişdirilib. Qeyd edək ki, iyunun 9-unda keçirilən aksiya axşam saatlarına qədər davam edib. Davam edirik. Bakıda taksi sürücüsü qadına qarşı əxlaqsızlıq edib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Dərhal hərəkətə keçən Daxili İşlər Nazirliyi sürücünün kimliyini müəyyənləşdirib və o saxlanılıb. Sosial şəbəkələrdə taksi sürücüsünün qadın sərnişin avtomobildə olan zaman əxlaqsız hərəkət etməsini əks etdirən görüntülər yayılıb. Polis əməkdaşları tərəfindən aparılan araşdırmalarla sürücünün 1993-cü il təvəllüdlü Kənan Rüstəmov olması müəyyən olunaraq Bakı şəhərində saxlanılıb. Araşdırmanın nəticəsindən asılı olaraq onun barəsində toplanmış materiallar məhkəməyə göndəriləcək. Bakı metrosunda faciə baş verib. Bu barədə qurumdan məlumat verilib. Bildirilib ki, sərnişin özünü pis hiss etdiyi barədə metropoliten əməkdaşına məlumat verdikdən sonra əraziyə təcili tibbi yardım çağırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Metropoliten Koroğlu stansiyasında qatardan düşərək yuxarı vestibülə doğru hərəkət edən sərnişin əməkdaşa özünü pis hiss etdiyini bildirib, dərhal təcili tibbi yardım xidməti dəvət olunub. Əfsuslar olsun ki, az sonra sərnişin dünyasını dəyişib. Təcili tibbi yardım xidməti zahiri görkəminə görə 45-50 yaşlar arasında olan kişi sərnişinin ölüm faktını təsdiq edib. Son günlər havaların qeyri-sabit keçməsi bölgələrdə daha çox özünü göstərir. Leysan və selin yaratdığı fəsadlarla yanaşı artıq ildırım vurma halları da müşahidə edilir. Növbəti belə hadisə Göranboyda qeydə alınıb, 35 yaşlı rayon sakini xəstəxanaya yerləşdirilib. İyunun 8-də Göranboy sakini şimşək çaxması nəticəsində xəsarət alıb. Hadisə Qaradağlı kəndində baş verib. Öz evinin həyətində ildırım vurması nəticəsində xəsarət alan 35 yaşlı Ayaz Quliyev xəstəxanaya çatdırılıb. Bizə hardasa saat 5 tamam olardı, zəng çaldılar qonşuları.
qonşusu zəhcə aldı ki, belə-belə, yezlənizi şimşək vurubdur. Biz də daha qaynarımı yığdım, bu pisi qaynım, böyük qaynım, baraca qaynımı. Zəng elədik, dedik ki, belə-belə, skor gəlib, ayazı aparıb gedirdilər. Evin qabağında gedin töyüqləri salmağa, onda yağış elə bir hava qaralmışdı. Dedim uşaqlara çıxırım ki, çölə çıxmasınlar. Elə o həldə də mənim nəsə tutdurdu qapının altında. Sol gözümdədir, bu yüzden sağ ayağımdır ki, bir də sol qulağımı eşitdim, batıb. Qeyd eləyək ki, bölgədə yağıntılı hava şəraiti hələ də davam edir. Cəlilabadda isə ağır yol qəzası baş verib. Hadisə köhnə Ələt-Astara magistralında yerləşən kafelərdən birinin qarşısında qeydə alınıb. Mini avtomobilinin mikroavtobusa çırpılması nəticəsində 2 nəfər yaralanıb. Maşımı saxladım, girdim içəri. Girdim, 5 dəqiqə oturmuşdum, bir də gördüm, səs gəldi. Çıxdım görəcə, gördüm ki, maşın girib maşının. İki nəfər idilər. Biri yaralı idi, birini də güclə çıxartdıq içərdən, yaralını atdılar, 015-i apardılar. Qeyd eləyək ki, qəza köhnə Ələt-Astara magistralının Cəlilabaddan keçən hissəsində yol üstündə yerləşən yeməkxanaların birinin qarşısında olub. Belə ki, Ford-un sürücüsü avtomobilini burada saxlayaraq yeməkxanaya keçib. Həmin an arxa hissədən sürətlə gələn mini avtomobili idarə etmədən çıxaraq birbaşa Ford-a çırpılıb. Ağır bədən xəsarətləri alan iki şəxs, rayonun Ocaqlı kənd sakinləri 27 yaşlı Eldar Bayramov və Rəhim Mustafayev Cəlilabad rayon mərkəzi xəstəxanasına aparılıblar. Xəstəxanadan verilən məlumata görə yaralılardan biri reanimasiyaya yerləşdirilib. Hadisə ilə bağlı araşdırmalar davam edir. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Bank-i vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivədə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-də də yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənədək. Hələlik.